Əzizlər, çox təcili 94 kvadrat 3 otaqlı mənzilimiz satılır. Tam təmirlidir gördüyünüz kimi. Kupçalıdır. Çox təcili satılmalıdır. Çox aşağı qiymətə. Dəyərindən ən azı 10-15 min manat aşağı qiymətə. Burada yerləşir mənzilimizin yataq otaqlarından biri. Böyük yataq otağıdır. 95.500 manata təşrif olunur. 94 kvadratdır. Kupçalıdır. Bütün kameralar daimidir. 16 mərtəbəli tam yaşayışlı binanın 3-cü mərtəbəsində yerləşir. Burada yerləşir qonaq otağı. Qonaq otağının baş tərəfində mətbəxi yerləşir. Qeyd etdiyim kimi çox təcili satıldığı üçün bu qiymət ən azı 10-15 min manat ucuzuna satılır. 94 kvadrat 95.500 manata. Tələsin. Çox əla qiymətdir. Əmlakçının telefon nömrəsi də videonun üzərindədir. Zəng vurun, əlaqə saxlayın, gəlin baxın. Sağ olun.